Salam əziz bəzlər, bugün yeni texnologiyadan danışacağıq. Lockheed Martin'in yarattığı yeni texnologiya. Bildiyiniz kimi artıq güllə erası Lockheed Martin'e görə getdi. Yerdin nə götürülür? Raket texnologiyası var. Raket texnologiyasına görə yenə köhnəlir. Yerdin nə tutur? Lazer texnologiyası. Artıq lazer texnologiyası yerdə və göydə. Nə deməkdir? 300 kilovatlıq, yəni bildiyiniz elektrostansiyanı küçüldürlər və hərbi texnologiyaya qoyurlar. Lazer üçün bildiyiniz kimi, lazer atışı üçün, hərbi lazer üçün daha böyük enerji lazım ki, bunu yandıra veya ortadan böyle ki, lazer texnologiyası artıq gələcəliyin silaha çağırır və bunu yer texnologiyası üçün 300 kilovat, göydə misal qırmızı təyyarələr üçün 500 kilovat edirlər. Ki, bu da nə deməkdir? Yəni, sürətli gedən raketləri, lazer bombalarını və hər hansı bir zaman, yəni uçan dronları və ya digər qırmızı təyyarələrini 500 kilovatlıq lazer bildiyiniz kimi artıq qalın belə, qalın kibarı olan dəmirləri belə ortadan 2 bölüb. Və nə sürəti ilə? Işıq sürəti ilə. Yəni, raket sürəti bildiyiniz kimi hər hansı 1000 kilometrlə getmir, 500 kilometrlə getmir, nəmə raket 3000-2000 kilometrlə saatte getmir, bu artıq ışıq sürətini lazer açı deməkdir. Anında, yerində və bu texnologiyaya qədər hər hansı bir qırmızı təyyarə, yerdə olan hansısa bir texnika əgər təhsil olunubsa, demək olar ki, artıq toxunulmaz deməli. Bu artıq 500 kilovatlıq göydə uçan elektrostansiyamı deyək, lazer, bildiyiniz kimi lazer atışını eləmək üçün güclü enerji lazımdır və bu da artıq Lockheed Martin bunu çözdü və küçüldü bu işi. Bildiyiniz kimi əvvəlki kompüterlər yekə idi, amma artıq notebook olub. Lazer texnologiyalarda onun o atışı eləmək üçün kiçicik bir əşyaya döndəriblər və onunla atış edirlər. Və bundan sonra belə deyək ki, çox şirkət, Lockheed Martin'dir, Boeing şirkətidir, digər robotik Amerikan şirkətləri bunun üstündə çalışır və 2025-ci ildə bu artıq ərsiyə gələcək, Amerika hərbi qüvvələrinə faydalanacaq lazer atışları. Bir atış təxmini 1 dollar qiymətindədir. Yəni raket atışı və raket istehsalına baxmayaraq bu çox ucuz demək. Bir var ki, harca 1 milyonluq raket düzəldəsən və onu atasan, bir də var ki, bircə dolları lazer atışı və 10 milyonluq dollarlıq texnikanı göydə məhv elədi. Yəni, bu texnologiya artıq hazırlandı və 2025-ci illərdə yekun və ərsəyə gələcək bu texnologiya. Lazer texnologiyası və lazer atışı tükənməzdir. Təkcə ki, enerjisi qutarana qədər. Yəni, gülləni atırsan, qutarır. Raketi atırsan, misal, samolyotu bir gələcində 4 raket, digər gələcində 4 raket. Artıq qutar, təzədən bazaya dönməlidir. Lazerdə elə şey yoxdur. Ta ki, enerji qutarana qədər, ona tükənməz kimi, heç nə tükənməz deyil. Amma uzun müddətli etmək üçün onun üstündə çalışırlar. Belə əzizlər, kanalımıza qalın, yeni texnologiya. Məlumatda olun, sağ olun, sağlıqla qalın.